Azərbaycanda iyunun 16-sında gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, iyunun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23 dərəcə, gündüz 28-33, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civestunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə mülayim şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Daha ətraflı oxuzun təqdim etdiyi növbəti materialda.